O məsələ necə oldu? Hələ xəbər yoxdur. Geç içəri. Təsəvvür edirsən. Salam əleyküm. Vay, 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 vay. Görür kimlər gəlir. Salam, əmi. Əleyküm əssalam, əleyküm əssalam. Xoş gəlmişsən, bala. Salam, əleyküm. Xoş gəlmişsən, qızım. Necəsiz, xala? Qardaşım necədir? Sağ olun, yaxşı, yaxşı da. Necəsiz? Sən necəsən? Şükür, yaxşıyam. Toyunuz da mübarək olsun. Sağ olun, sağ olun. Sağ olun. Subaylarınız üçün olsun. Otur, qızım. Yaxşı, ayaqda dayanma. Mən gedim bacımla görüşüm, gəlirəm. Olar? Hə, yaxşı, get görüş. Gülnarə. Salam, bacı. Salam. Necəsən? Oo, yavaş-yavaş ev işlərinə başlamışsan deyəsən. Bacıcan. Yaxşısan? Çox sağ ol. Bacı, niyə belə gec gəldin? Gəldim də. Nə oldu? Alındı? Qorxdum, bacı. Dəli olmuşsan? Nədən qorxdun? Axı, həkim dedi ki, bunu toy gecəsi eləmək lazım idi. Axmaq. Bilmirəm, bacı. Mənə bax, sənin ağlın başındadır. Elə gəzirsən ki, elə bilə heç nə olmayıb. Axmaq, hər şeyi körradın. Gəlin. Hə, anacan. Qızım, gör nə deyirəm. Uşaqlar evdə oynayırdılar, döşəkləri dağıtıblar. Ged onları yerinə yıx. Yaxşı, anacan. Oldu. Xurşidə, niyə orada dayanmışsan? Gəl çay iç də. İndi gəlirəm, xala, indi gəlirəm. Bəs indi necə olacaq axmaq? Mənə diqqətlə qulaq as. Döşəkləri neçə dəfə yığmışsan? İki dəfə. Səhər açılandan. Yaxşı, qulaq as. Görsənə nə deyirəm. İndi axşama kimi döşəkləri lazım olsa 10 dəfə, 20 dəfə yığacaqsan. Yorulana qədər yığacaqsan. Bacı, bağışda, amma başa düşmürəm. Niyə döşəkləri hər dəfə yığmalıyam ki? İndi sənə deyərəm. Sənin kimi gəlinlər bu işi görməlidirlər. Adət belədir. Bu qadınların hiləsidir. Eşidirsən? Sakit ol. Bilirsən, mən də təzə gəlin olanda gündə 7-8 dəfə döşəkləri yığırdım. Uşaqları qucağımda gəzdirirdim. Bunu qəsdən edirlər. Başa düşürsən? İndi belə eləməlisən. Gedib deyəcəksən ki, ana, yaxşı ana, indi gedib döşəkləri yığaram. Sən narahat olma, mən özüm sənə bu işdə kömək eləyəcəm. Başa düşdün? Yaxşı. Bacı, yaxşı, gəl gedək, bacı. Hələ çox döşək yığacaqsın. Gözəl bacılar. Xala, istəyirəm bacıma döşəkləri necə yığmağı öyrədim. Gedim biraz ona kömək eləyim, sonra da evə gedim.